əziz abituriyentlərimiz, hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Mən İngilis dili müəllimi Çinarə Talibova. Bugün sizlərə həm 9-cu siniflər, həm də qarşıdan gələcək 6 aprel imtahanında məzunlarımız üçün faydalı olan və bütün abituriyentlərimiz üçün faydalı olan real imtahana düşmüş bir dil mətnini götürüb onun izahlarını sizin üçün təqdim edəcəm. İlk öncə mətni tərcümə etmirəm. Çünki bunun tərcüməsini siz də bilirsiniz, mən də bilirəm. Bir dənə əsas yolumuz vacibdir. Onu öncədən vurğulayım ki, yəni söz ehtiyatınızın zəngin və geniş olması əsasdır. Onu genişləndirmək və zənginləşdirmək üçün Mehim Tədris Mərkəzində dərslərimə qoşula bilərsiniz. İkinci bir nüans nədən ibarətdir? İkinci bir nüans ondan ibarətdir ki, biz mətni asan və sadə yolla, çox vaxt itkisinə yol vermədən necə rahatlıqla işləyə bilərik? Yəni, həmin anda imtahan otağında olan emosiyalarımızla, o həyəcanmı, o stresmi, o rahatlıqmı və s. və ilaxır. Yəni, biz onu necə rahatlıqla işləyə bilərik? Əziz yoldaşlar, baxın, bizim mətnimiz adətən 3 paragrafdan ibarət olan mətn olur. Yəni, götürsək, bütün bir səhifənin tamamını da götürmür. Yəni, az bir kiçik həcmli mətn olur və onu da yazmaq olduqca asandır və bu izahdan sonra da tamamilə asan olacaq. Gələk mətnimizə. Read the passage and answer questions. Mətni oxuyun və 23-dən 30-a qədər sualları cavablandırın. 23-cü sualımız belədir. Deməli, 23-cü sualımız belədir. Choose the correct variant according to the passage. Mətnin deməli, mətnə uyğun olaraq doğru variantı tapın. Baxın, the name of the city, şəhərin adı. Mən bu hissəni blokadaya alıram. Baxın, the name of the city, baxın, bu hissədədir. Deməli, artıq bu hissəni mühasirəyə alıram və digər variantlara baxıram. Describe the multicultural future of the country. Ümumiyyətlə, bu mühasirəyə aldığım hissədə, baxın, mühasirəyə aldığım hissədə, doğru dildə desək, o ifadə, o cümlə yoxdur. Is derived from the Vikings language. Ümumiyyətlə, o cümlədə yoxdur. Is connected with the hot spring of the country. Baxın, connected-i nə ilə verəcəksiniz, yoldaşlar? Related to the steam rising from the geysers in the country. Country, related, connected, relate, connect, əlaqələndirmək sinonim sözlərdir. Deməli, doğru variantımız hansı olacaq? Doğru variantımız C bəndi olacaqdır. D-yə isə gəlirik. Characterizes the industry of the country. Yəni, bu da yanlışdır. Y variantına gəldikdə isə comes from the turf houses built the Vikings. Ümumiyyətlə, turf house-dan baxacaq mətnin aşağı hissəsində danışır. Yəni, bu hissədə turf house-la əlaqəli heç nə yoxdur. Keçək, yoldaşlar. Biz, deməli, mətnimizin nə haqqında olduğuna. The passage is mainly about. Mətnin nə haqqındadır? Əziz abituriyentim, dəyərli abituriyentim, mətnin nə haqqında olduğunu bilmək istəyirsənsə, sən elə bir cavab seçməlisən ki, sənin hər seçdiyin cavab bütün abzası, bütün paragrafları əhatə eləsin. Məsələn, The Life of Ingolf Arnoldsson bu bir abzasla danışıla bilər. Amma 3 abzası əhatə etmir ki, 3 abzası əhatə edən The Main City of Ireland, yəni Reykjavik şəhəri, Irelandın əsas mərkəzi şəhəri Reykjavik. Bu, mənim mətnimin ən asan sualıdır. Bütün abituriyentlərimizin də asanlıqla tapdığı bir sualdır. Keçək 20 deməli 5-ci sualımıza. Ümumiyyətlə, mən bir müəllifəm və mətin yazacağam. Mətnim kiçik həcmli bir mətindir. Orada abituriyentin diqqətini necə yoxlaya bilərəm? Zamansal sözlərlə, baxın, hər zaman abituriyentlərimi izah edərkən deyirəm. Zamana diqqət yetirin, sifətə diqqət yetirin. Sizi, məsəl üçün, sifətlə yoxlaya bilərlər, zamanla yoxlaya bilərlər, fiillərlə yoxlaya bilərlər, saylarla, more, less, than, less, məsəl üçün, the best, the most, all olan,
ever olan, never olan testlər adətən yanlış olur. Baxın, burada zamana diqqət yetiririk. Yenə before, yenə burada biz nəyə diqqət yetirəcəyik? Zamana. Z yazdım, yəni zaman, bu hissəsi getmir. Sonra baxın, burada yenə altından xətt çəkirəm. Ola bilər ki, isimlə bizi yanıltma problemi yaşaya bilərik. Yenə sayla about half of the nations. Bəlkə mətndə halfdır, indi onu biz baxacağıq. Bəlkə o, məsəl üçün, mətndə halfdır, cavabda half deyil və yaxud cavabda halfdır, mətndə bütövdür. Yəni, bütün bunların hamısına baxın. Yadınızda saxlayın. Zaman, say, sifət, fiil. Bir müəllif olsanız, mətndə ayrı nə edə bilərsiniz ki? Gəlin baxaq. Turf houses were common before the 12th century in Rejavik. Azərbaycan dilində deyirik, dilini dişlədi. İndi baxın, indi bu hissəyə siz baxın. Before, mən artıq bu hissədə, necə deyərlər, takıldım, qaldım ki, yəni görürsən, before, after demək ki, mətndə bu məsəl üçün before verir. Turf houses olan hissəyə yaxınlaşıram və həmin o hissəni mən blokadaya alıram. Turf houses, baxın, turf houses, okey, bu hissəyə baxırıq. Baxın, later when the Vikings arrived, 12-ci əsrdə gəlir. 12-ci əsrdə gələndən sonra bu yoldaşlar turf houses'lar tikirlər. Yəni, ona görə də, amma mətndə isə bizə, biraz mənim bu ağıllı lövhə ilə imtahanım var. Yəni, bitmir da bu ağıllı lövhə ilə mənim imtahanlarım heç cürə bitmir. Yəni, biz bir-birimizi başa düşürük. Amma görürsünüz, orada before var. Deməli, bu yanlışdır. Bir yanlış olacaqdır. Rejavik was settled before the Vikings arrival. Rejavik was settled before the Vikings arrival. Baxın, settled sözünü götürürəm və 3-cü paragrafa keçirəm. Görürəm ki, settled Ingolf Erlandsson, baxın, 874-cü ildə. Yəni, 874. Deməli, bu doğrudur. Bu hissəmiz bizim doğrudur. Okey, gəldik biz bu hissəmizə. 2 doğrudur, 2 də doğrudur. Amma bir yanlış idi. Rejavik is the commercial center of the world. Commercial, industrial center sözünü götürürəm. Burada country'dir, amma cavabda world'dir. 2-3 yanlış olacaq. Əsasla 3 yanlış olacaq. 2 ilə 4 nə olacaq? 4 doğru olacaqdır. Baxın, 4'ü də təsdiqləyək. About half of the nation's industries are situated. Half of the nation's industries are located. Situated-lə located də bir-birləri ilə nədir? Bir-birləri ilə sinonim sözlərdir. Daha sonra bütünlüklər keçək. Deməli, bu hissəmizə. Read the passage and answer the question. Suala baxırıq. What is done to reduce the damage caused by the Vikings? Vikinglər tərəfindən olan zərər, ziyanı ödəmək üçün nə edilimdir? Baxın, indi o reduce sözünü, damage sözü olan paragrafı mən tapacağım. Gəl, bircə saniyə. Okey, tapdım bu hissədə. Deməli, damage, baxın, tapdım, reduce the damage. Ən azı 2 cümləsini aldıq mühasirəyə. Today people do not have enough buildings materials either, so they are planting trees. Baxın, gördünüz, so they are planting trees. Yəni, onlar nə əkirlər? Onlar ağac əkirlər. Və keçək bu hissəmizə. Baxın, gördünüz, trees are planted. Ən azı söz ehtiyatı zəif olan yoldaşlar da bilə bilər ki, məsəl üçün, burada goods are produced, new water pipes, wooden houses are built. Yəni, o blokadaya aldığımız o hissədə ümumiyyətlə bu cümlələr yoxdur. Yəni, o cümlələr ümumiyyətlə yoxdur. Trees are planted isə açıq-aşkar verilir. İmtahan sualları çətin deyil. Sadəcə vaxtında disiplinli çalışmaq lazımdır və ilk seçimimiz də məhz elə mühim tədris mərkəzi olmalıdır. Sonra gələk yoldaşlar, biz bu hissəmizə artıq 27-ci sual, bildiniz ki, sinonim dəyişikliyi ilə əvəz olundu. Yəni, sözün tapırdıq, 2 hissəsini gətiririk.
Reykjavik is a multicultural city because o hissəsindən biz gəlirdik. Məsələn, like in as a big, məsələn, huge-la əvəz eləyək, different to various-la əvəz eləyək. Sonra 28-də how do people hit their houses in Reykjavik? Burada da mətndə sözü olduğumuz kimi köçdürürdük. Bu sualda opinionla əvəz olundu. Məsələn, hit warm-la əvəz eləyirdik, people-ı, məsələn, inhabitants-la əvəz